Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Şəbnəm Tovuzlu sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Şəbnəm Instagram hesabında yeni video paylaşıb. Mətbəxtə dolma bükərkən görüntülənən Şəbnəmi izləyicilərin bəziləri bir mənalı qarşılamayıblar. Hətta izləyicidən biri müğənniyə nədənsə Moskvaya köçənlər evdar qadın olurlar, amma Bakıda heç nə eləmirlər. Siz də rəqsanədən götürdünüz bu evdarlıq oxularsınız sözlərini yazın. Axşamınız xeyir mənim izləyicilərim, hər vaxtınız xeyir. Məni belə görmüşdünüz. Bugün dolma bükürəm mən. Maşallah, kənddən xala yarpaq göndərib rayondan. Moskvada dolma bükürəm, yarpaq dolması. Bu arada bilirsiniz, sabaya büsü gün yarışmamız artıq demək olar ki, yekunlaşacaq, komentləri bağlayacağım. Kəndli qız, pambıqçı qız, hansı çoxdursa, o adamın adını açıqlayacağım. Kutuda kağızları qoyacağıq, fırlayacağıq. Bir nəfəri çıxardacağım. İzləyicilərimlə bəxtə-bəxti kimin adı çıxacaqsa və kim ən çox pambıqçı qız olacaq, mahnımızın adı kəndli qız olacaq, bilmirəm. Ən əsası hansı ada çox gəlibsə ona mükafat 500 manat onun adına keçirəcəm. Kartını göndərəcək, WhatsApp nömrəmi atacağım o adama. 500 manat onundur. Sabaha bir sigin gözleyin. Öpürəm sizlər.